Günüdür və zaman gəldi, yetişdi məşhurluq zirvəsinə. Bu gün də çox maraqlı bir qonağımız var. Əslində onu qeyd etməliyəm ki, o insan hər zaman gözlənilən qonaqdır. Sevdiyimiz mahnıların müəllifi, xalq artisti Eldar Mansurovdur bugün bizimlə. Xoş gəlmisiniz Eldar müəllim. Salam əleykümə. Salamlarıq sizi. Eldar müəllim, bu verilişimizdə ilk dəfədir sizinlə görüşürük və ümumiyyətlə son görüşümüzdən çox zaman keçib. Məşhurluq zirvəsi, bu anlam sizə çox yaxındır. İllər əvvəl məşhurluğu qazanmışsınız, illər əvvəl bu zirvəyə yüksəlmişsiniz və bu gün də bu zirvədən baxırsınız. Ümumiyyətlə, bu anlam sizin üçün nə ifadə edir? Valla, mən heç vaxt düşünməmişəm ki, mən məşhuram. Yəni ki, mən özümü həmişə düşünmüşəm ki, özüm haqqında, yəni mən öz işimlə məşğul oluram. Yəni, mən öz işimi çox sevirəm və öz peşəmi də çox sevirəm və onun yerə də mən öz işi ilə məşğul olan bir adamam. Amma məşhurluqdur, nədir? Yəni ki, indi belə baxanda mən öz tərəfimdən deyirəm. Mən məşhur deməzdim. Mən deyərim ki, azdan çoxdan tanınan, yəni ki, tanıyırlar məni, kiməm, nəyəm, neçiyəm. Təvəkkülkar insansınız. Yox, olanı budur da. Yox, olanı əslində məşhur insansınız. Mahnılarınız məşhurdur. Mahnılar, hə, mahnılardan deyə bilərəm. Yəni, mahnılar var ki, orada məşhurdurlar. O da mənim üçün doğrudan böyük bir qürur hissidir ki, mən... Nə zaman ilk dəfə hiss etdiniz ki, bax, mahnım doğrudan da məşhur oldu? Bayatılar mahnısından sonra mı, yoxsa? Yox, ondan çox-çox əvvəl. Ki, mən mahnının məşhurluğundan danışıram, mən özümdən danışmıram. Yəni ki, mənim deyərdim ki, birinci məşhur mahnım o hələ çoxdandan olub, yəni ki, bayatlardan da çox-çox illər əvvəl. Təxminə 81-82-ci il idi, dəqiq yadımda deyir. İlk mənim mahnımı oxudu və məşhurlaşdırdı o vaxtı Flora xanım Kərimova. Dünya köhnə dünyadır mahnısı. Bəli, bəli. Yəni ki, bu mahnı doğrudan da məşhurdur, bu gündə. O, mən deyərdim ki, bir növ birinci tanımış mahnılarımdan biri idi. Dünya köhnə dünyadır, sevgiləri təzədir. Ondan sonra neçə cürə mənim mahnılarım olub, yəni ki, çox ifaçılar oxuyublar mənim mahnılarımı. Deyərdim ki, yəni ki, vaxtıykən Elmirə Rəhimova, Mirzə Babayev, Akif İslamzadə, Yalçın Rızazadə, Gülağa Məmmədov, Mirzə Babayev idi, Nisə Qasımova idi, nə var, bir çoxları belə oxuyublar. Yəni, onların da o vaxt, onlar üçün yazdığım mahnılar ki, onlar oxuyublar o vaxtlar. Mən deyərdim ki, ara sıra heç də az gedməyib, nə radioda, nə televiziyada o vaxtlar, hələ 80-ci illərin birinci yarısında deyərdim. Nə deyim, valla, mən öz taleyimdən çox razıyam ki, mənim üçün belə də belə bir taley Allah-u Teala düzüb qoşub ki, mənim yaradıcılığa ilk addımlarımda həmişə doğrudan gözəl sənətkarlar gəlib çıxıblar. Yəni, mən onlarla işləmişəm. Və onlar mənə yox deməyiblər. Və bir növ deyərdim ki, bugünkü Eldar Mansur olmağımda onların müəyyən qədər rol var. Əslində, həmin illərə qayıdanda həm sizin üçün onların sizin mahnılarınızı ifa etməsi, həmçinin də məhz sizin mahnınızı onlar ifa etdilər, onlara da məşhurluq gətirdi, onlara da uğur gətirdi. Yəni, belə də demək olar, həm bəstəkar üçün, həm ifaçı üçün bu uğurlu iş birliyi oldu ki, hansı ki, bugün də davam edir. Bir sənə tərdi, qızım. İş o yerdədir ki, hər dəm yoxsa ki, müğənni, məsələn, elə müğənni var, gəldi ki, məsələn, bəstəkara. Mən oxudum sənə mahnımı, sənə tanıttım. Yalan söhbətdir o. Və yaxud bəstəkar deyim, mən sənə üçün elə bir mahnı yazdım ki, sən oyundan tanındın, o da yalan söhbətdir. Bilirsiniz, qəşəng mahnı yazmaq olar, əgər müğənniyə düzgün vermədin, yəni ki, düz tapmadın ifaçını, o mahnı tutmayacaq. Və yaxud elə müğənni var, məsələn,
Hərdən məsələn görsə ki, mənim rastıma çıxır kimi qanlılar da, deyir ki, sənin mahnı oxudum, səni tanıtdırdım. Deyirəm, bəs sən niyə görə, bəs başqa bəstəkarların mahnılarını oxuyub, onları niyə tanıtdırmamışsan? Gündə onu da tanıtdır da. Bir-birinə əlaqəli bir prosesdir, bəstəkar və müğənni. Nəyə görə deyirəm bəstəkar? Düzdür, burada şair də var, aranjmançı da var, yəni ki, başqa amillər də var. Amma əsas, əgər müğənnidirsə, müğənni söhbət eləmir ki, mahnı oxuyur da. Və bəstəkar deyəndə ki, musiqi yazır da, yəni ki, musiqidən gedir söhbət və ifaçıdan gedir söhbət. Söz, bunlar mən deyərim ki, mənim aləmimdə gerdə qalan deyir, amma ki, mənə də 0.1% deyərim ki, musiqidən aşağıdır, nəyə görə? Çünki sözdür, şair yazır. Yəni ki, mən sözləri dəyişə də bilərəm mahnının. Amma musiqisi dəyişilmiş şeiri qəbul eləmirlər. Musiqi, şeir və ifaçı bir-birinə uyğun olmalıdır. Bunlar hamısı bir-birini tamamlamalıdırlar. Əgər biri axsasa, onda tutmur. Yəni ki, aman elə mahnı, moleyli, kimsə yazıb da bu mahnında, bugünə qədər bu mahnı yaşayır. Nə qədər bax Qəmbər Hüseyninin, Seyid Rüstəmovun, Canki Cangirovun, görün Fikrət Əmirovun, Niyazının 50-60 il, 70 il bundan qabaq yazdıqları mahnılar indiyə qədər səslənir. Bax, buna çalışmaq lazımdır. Bax, əgər bu addımı eləsən, bu şeyə yaxınlaşsan, onda o məşhurluq dediyimiz şey gəlib alınır. Bəli, gözəl fikirlər. Eldar müəllim, ümumiyyətlə, məşhur insan olmaq, düzdür, siz bunu yəni söylədiniz ki, mən özümü o qədər də məşhur insan hesab etmirəm, amma böyük məşhurluq qazanıb sizin əsərləriniz. Ümumiyyətlə, məşhur insan olmaq. Mən belə bir şey deyərdim ki, yəni ki, məşhur insan olmaq doğrudan bəlkə də yaxşı şeydir. Aha. Məsələn, gedirsən, səni tanıyırlar. Görsən, küçədə gedirsən, tanımadığın adamla salam verilir. Dəfələrlə olub, məsələn, başıma gəlib. Küçədə gedirəm, məsələn, görəm ki, kimsə gəlib yaxınlaşıb, salam edəmərim, nə var, nə yox, nədir. Hər istəyəm yadıma salım ki, haradan tanıram, kimdir, nədir, nədir, görəm, o adam özü mənə qabaqlayır. Edəm, mənim fikirləşmək ki, sən bizi tanımırsan, biz səni deyə tanıyır, deyə. Prosto yaxınlaşdım, salam verib, filan beşmək yəmə belə. Doğruda, xoşdur. Yəni. Bu adama xoş gəlir. Qabaqlar, məsələn, mən maşın sürərdim, yəni ki, artıq neçə ildir maşın sürmürəm. Yəni, maşınla, da yorulmuşam maşın sürməkdən. Qayılar, məsələn, saxlayırdı məni. Gəldi, məsələn, inspektor filan kəs deyirdim ki, davam sürəb. Siz artistsiniz və yaxud bir deyir, siz rəssamsınız, bir deyir, mənim rejissorsunuz. Bax, bu cürə. Yəni, ad tanışdı. Ad tanışdı, amma sənət bilirlər ki, məsələn, haradasa işidiblər. Bax, bu adama xoş gəlib. Eldar Mansurovla söhbət etmək hər zaman maraqlıdır. Sizdən çəkinən insanlar da var. Yəni, Eldar Mansurovun adı çəkiləndə biraz deyilər, çətin xarakterə malik bir insandır. Yəni, bu fikirlər də söyləyirlər. Belə eşitmişsiniz ki, öz barədə? Çox eşitmişəm. Hərdən görəb deyirlər ki, deyirlər, yox, çətin deyəndə bir sən ne üçün? Çətin isə kimi üçün çətinə? O adam görəb mənim dil tapmır danışmağa. Və yaxud görəb ki, yekə-yekə danışır mənə. Mən də onun gəri oyundan o cür danışam ki, başa düşsün, çünki belə baxıram, görüb qanmur da, yəni ki, mən özüm, mən əgər azdan çoxdan tanıyırsınız məni, mən hamı ilə dil tapıram. Özü də cavanlarla lap belə asan dil tapıram. Bəli, razıyam. Hərdən görsən ki, o pərdəni götürürəm aradan ki, çəkinməsinlər, eləməsinlər. Yəni ki, özümü, cavanlığımı yadıma salıram, başlayıram sözü ilə də və sən də o cavanlar kimi danışmaq. Əslində bu sadəlikdən deyir əli gəlir, amma kənardan elə görülmürsünüz, onu da söyləyim. Yəni, yox, bilirsiniz, kənarda mesela adam var, deyir ki, xasiyyəti pintdir, tüntdür, xasiyyəti pintdir, acıdır, belədir. Mən acı, qızım nə çəl tanıysa mənə gəlib gedirəm, məsələn, vecdər. Yəni, tək sənin zəngin çoxları var. Hamısı ilə aram da yaxşıdır, münasibətimiz də yaxşıdır. Mən o adam üçün acıyam ki, mənə görüm yekə-yekə danışır, görürəm mənə bir balaca
etik normalardan görsən çıxır qırağa, mən də oyuna başlayıram o cür danışmağa. Yəni mən qabağda uşağı zat deyirəm ki, yəni bu cür eynə. Amma ki, məsaba deyir, sayanın qoruyam, saymayan ağasıyam. Və mən bax o tipdə adamlardan. Yaradıcılıqda necə bax, məsələn, müğənnilərlə işləyirsiniz? Bir bəstəkar kimi sizinlə işləmək, çox tələbkarsız müğənnilər. Mən açığı deyərdim ki, bu sualı o müğənnilərdən soruşanı kimlərlə işləyirsiniz? Onda o suala verə bilərsiniz ki, onlar cavab verə bilərlər. Mən özüm haqqında deyə bilmərəm ki, bilirəm ya özüm cavabını, amma mən deyə bilmərəm ki, mənə asandır. Mən məsələn musiqini yazıram, müğənnini çağırıram və göstərirəm ona neçə dənə şey. Və yaxud mahnını göstərirəm, bax gör, əgər sənə yaxındırsa bu mahnı, üslubu var, sənin xarakteri və yaxındırsa, onda oxuyuram. Yox, yox, mən heç vaxt ömrümdə heç kimə bir dənə mahnı sırmamışam, bir dənə oxuyana. Mən mahnını yazıram. Mahnı deməli müğənniyə gəlib çatana qədər o hərəri olur, polifabrikat deyirlər ona. Müğənni onu oxuyub qutarandan sonra o tam hazır, deyərim ki, belə öz vidini alır. Bax, bu mahnı deməli müğənniyə verəndə, müğənniyə mən heç vaxt demirəm ki, bunu bərər verirəm. Mən ona deyirəm ki, mən sənə skeletini verdim mahnının. İndi sən bunu yavaş-yavaş giyindir. Yavaş-yavaş mahnı ürəyin qoy yerinə, bax, filan şey, bax, bu cürə paltarın giyindirməkdir. Bax, bu cürə ilə, yəni ki, baxır, əgər müğənni, doğrudan da gözəl müğənnidirsə, yəni nə barədir, zahir gözəlliyindən demirəm, ürəyin gözəlliyindən, yəni ki, hiss edirsə, bu mahnını necə bəzəmək olar, onda bəziyirsə, mahnı alınır. Amma heç olubmu ki, siz düşünmüşsünüz, məsələn, bu mahnını bu ifaçı gözəl oxuyar. Oxuyur, görürsünüz ki, yox, səhv düşünmüşəm. Yəni. Olub. Mən, məsələn, çox mahnılarımı indi son vaxtda, son illərdə başlamışam instrumental versiya eləməyə. Nəyə görə edirəm o instrumental versiyanı? Vaxtı ikən, olub da, yəni ki, indi ya görsə imkansızlıqdan, nəsə, gəlirlər yanıma, məsələn, klientsə, yəni mahnı vermişəm, yaxşı mahnı da, məsələn, vermişəm, oxuya bilməyiblər, mahnını körləyiblər, nəyiniblər. İndi o mahnıları götürüb təzədən başqasına verməyə biraz əlim gəlmir. Yəni ki, ah, biz yaxşı vermişəm ona oxuyub. Amma nəyə mənim tam səlahiyyətim çatır? Mən həm o musiqiləri götürürəm, dedirəm instrumental. Yəni sözsüz edirəm onları, yəni işləyirəm təzədən onların üstündə və bu mahnılar görürəm ki, hə, yəni ki, instrumental şəkildə daha çox adama xoş gəlir. Yəni indi instrumental şəkildə onları təzədən yaşadıram. Amma məşhur mahnılar da var ki, onları da instrumental versiyalarını eşidirik. Məşhur mahnılara Allah Taala özü deyir ki, onların instrumental versiyası olmalıdır. Yəni ki, tək mən yox, yəni ki, bu mahnını bilirsən, gedirsə bir yerə, məsələn, Brilliant xanım oxuyub hansısa mahnını. İndi Brilliant yoxdur orada. İndi mən oturub, məsələn, akardiyon çalandı, da bir skripajdı, piyanistdi. Oturur o mahnının, məsələn, instrumental versiyasını çalır. Yəni bu normal bir haldır. Bir çox kompozisiyalar var. Bugün məsələn hansısa bir bədii kompozisiya hazırlayanda, hansısa bir şeiri fon musiqi istifadə olunanda çox zaman sizin ümumiyyətlə instrumental kompozisiyalarınızı da eşidirik. Mən bilirsiniz nədir, mən çox verbaxandım və məmnun oluram hərdən elə şeydə, amma hərdən də çox içdəndirəm. Məsələn, radiolarda eşidirəm, məsələn, danışıq kənd təsərrüfatı işçilərini məndən nə üçün və fonda görürəm mənim musiqilərim gedir. Mən o musiqiləri yazanda, onlar hər biri mənim üçün bir hissdir də, yəni daxili hissdir. Görürəm internetdə çox təbəssüm, məsələn, qoyuram az instrumental musiqilərimi. Kimsə bir həvəskar şair də dilim gəlmirdim, yəni həvəskar uşaqlar və şeir yazırlar. Götürüb yazırlar. Mənim musiqimi qoyurlar öz şeirlərinin, məsələn, fonunda hərə bir böyük-böyük də yazırlar ki, şeir filan kesin, musiqisi Eldar Mansurun. Sən indi şeydir, mən dərinə gedmirəm ki, da indi Azərbaycanlı balasısan, da indi özdə bir dənə baxırım, 10-dən 15 dənə, 20 dənə şeir qoyub, hamısında mən bütün instrumentallarımı qoyub aldığına. Əslində bu da o deməkdir, belə insanlar da var, məşhurluq qazanmaq üçün məşhur insanların adından, edirlər. Məşhur kompozisiyalardan istifadə edirlər. Yəni, bəncə belə hallarla rastlaşmışsınız sifatlarla. Çox. Bugün mən deyərdim daha çox. Çünki Eldar Mansurovun adı və gənc ifaçının ilk addımlarında. Bilirsiniz nə dərdi? Hərdən görürəm ki, məsələn, da indi yox da, son 1-2-3 ildə yox. Amma ondan bir qədər əvvəl görüm gəlirdilər cavanlar. Eldar mənim biz kaset bıraxıram ya da disk bıraxıram. Görmüşəm mahnı məsələn. Sonra görürəm intervyular verilə ağzıda olur. Mən bir tane babuz kasetinde mahnım çıkıp daha oradan daha hiç salam melekim de yoktu. Görürüm orada burada mən işləyəndə, mən Eldar Mansurovla işləyirəm, mən filankeslə işləyirəm, filankeslə işləyirəm. Gəl, deyirəm onların xətirinə, özdə indi yeri gəlindəsə, sual versən, açıldım.
gün gənclərlə işləyirsiniz, istedadlı gənclərlə də işləyirsiniz. Mən əsasən istedadlı gənclərlə işləyirəm. Hərdən mənə deyəndə, məsələn, bu günləri, məsələn, olur başıma gəldi. Deyirlər ki, biz kimlərinlə filan kestlərlə işləyirəm. Deyirlər, mənə deyirlər ki, biz tanımırıq onları. Dedim, bəyən mən Faiq Ağayevlə, Ayın Kazımova ilə və yaxud da başqalarını işləyəndə, Ələ Azər Zeynalovla, mən bunlarla işləyəndə bunları tez-tez çıxardanda ortaya tanıyırdız onları. Yəni, yavaş-yavaş gəldilər, çıxdılar, verdiyi kömək elədiyi mahnıza doyama çıxdılar ortaya, tanıdılar. Xalqat. Hə, daha, indi daha məşhur adamlardırlar hamısı, maşallah. Hı-hı. İndikilər də vaxt gələcək, məsələn, bunlar da tanıyacaqlar. Çox var orada, Cavan Abbası var. Deyə bilərsiniz, bax, siz deyə bilərsiniz ki, mən bu insanla işləyirəm. Mən bax, İlhamə Qasımovdur, bax, cavanların içində, babaların içində deyərdim. Sonra Cəlal Abbasovdur. Sonra indi son vaxtlar işləyirəm, Arzu Əliyeva çox gözəl müğənnidir. Həm operada oxuyur, muğam oxuyanıdır. Amma belə də onun üçün xüsusi mahnılar yazıram, xoşum gəlir, yəni onun oxumağından. Yəni belə də o da oxuyur. Yəni o buşlar yada sala bilmirəm. Var amma cavanlar. Neylerim sensiz olan yazın kışın neylerim Baht Sultanım, gönül şahım sen oldun. Tüm ömrümde tek günahım sen oldun. Sensiz gezen hak aşığım neyleyim? Sensiz olan güneşim neyleyim? Bir gülüşün beni benlikten eder, gözlerinden cennete bir yol gider. Karşılıksız sevdam beni besleder. Sensiz olan yazın kışın neyleyim? Sensiz olan yazın kışın sensiz olan yazın müasir estrada janrına, mahnılara kənardan bəstəkar kimi olsun, bir musiqiçi, bir dinləyici kimi dinləyəndə hansı qənaətə gəlirsiniz? Mən qənaətə gəlirəm ki, daha estrada musiqisi daha yoxdur. Yəni, bugün əgər estrada deyirəm, pop deyirlər, mən nə bilim, cürbəcə ad qoyub, R&B, mən nə cürbəcə belə şeylər. Yəni, bu şeylər musiqini öldürüb. Yəni ki, belə baxanda deyərdim ki, hamı ritm dalıca qaçır. Yəni, bugün hamısı sahir ki ritmi, amma ki, Azərbaycan özünün öz estradası olub. Gəlin, bugünə qədər baxın da, Akif İslamzadə oxuyan mahnılar, Hüseyin Ahadiyev oxuyan mahnılar, Gülağa Məhmədov oxuyan mahnılar, bunlar hamısı dillər əzbəridirlər.
Flora xanım, nə bilər, İlhami Quliyeva, deyədim, başqa müğənilər, nə qədər lirik mahnılar oxuyub. Azərbaycan xalqının qanında lirika var. Xalqın istəyirsənsə, könlünü oxşayasan, əsasən lirik mahnılardır. Bəstəkarlarımız da əsasən lirik mahnılar yazıblar. Yəni, götürəli Üzeyir Beylərə sənsizini, sevgili cananını, götürəli, məsələn, Niyazını, Arzunu, bir deyir, romansdır, mən deyirəm, mahnıdır. Məsələn, onunla Fikrət Əmirovun mahnılarını götürək. Cangir Cangirovun, Seyid Rüstəmovun. Görün, necə, nə qədər bəstəkarlar, nələr yazıblar. Hələ sonuncu vaxt bu bəstəkarlar, Oqtay Kazımovun, Emin Sabitoğlu'nun, Ramiz Mirişli'nin. Görün, bunların mahnıları var. Yəni, bizə Azərbaycan xalqının özünün qanında içində lirika var. O lirikanın şeyi var. Amma bu saat hamısı lirikadan uzaqlaşıb. Mənə baxaram da görəm, sizdə məsələn çağırı verindir, verindir ki, bu axsaqqal kimi çağırırlar. Mən hərdən qızışıram, deyirəm, ay uşağı deyirəm, mən də cavan olmuşam da, sənə kimi cavan mən də olmuşam. Sən indi görəm, mənə bu cürə giyirsən, sən heç bilmirsən, biz də vaxtında fintifirişka giyinmişik, biz də əlimin oyunlardan çıxmışıq, yəni ki, siz hələ biliriz ki, siz ancaq bizdən yuxarısınız, xeyr. Bizim keçdiyimiz o cavanlıq yolunu indiki cavanların əksəriyyəti keçməyiblər. Patvey davası, yumruq davası eləmişik, nəbdən qanun oyunlardan da çıxmışıq da.
efirlərə də o qədər də belə deyil. Tez-tez gəlmirsiniz. Mən biraz bir başlı kimi danışır da. Çünki bilirsiniz, hərdən çağrıla verişə gəlirəm. Görəm, mənim verişim deyir. Görəm, şov xarakterli eləyirlər, nə eləyirlər. Deyir, mən o yaşım deyir, axı, mən sözün, hər sözün öz qiyməti var. Bunlar indikilər, o sözləri eşidiblər. Necə gəldi deyirlər, atırlar sözü, məndən nə eləyirlər. Sözün dalında deyənmək lazımdır. Sözü söz kimi işlədə bilmirlər, indiki aparıcılar, nələr bilib çox ibarsa. Mən baxıram, görəm, mən gedirəm ora, tanış bir iş məhsul deyirlər, sən ora nöş getdin, çıxdın o verişə. Deyirəm, əcəb şeydir, çıxmıram, deyirsiniz ki, edər yoxdur. Çıxanda da o verişlərə deyirlər ki, şeydir, buna verişli çıxmısa. Ona elə qalıram, bax, saqqal məsələsində yuxarı tüpürürsən, bu da aşağı tüpürürsən, saqqal, qalıram belə. Bilmirəm, gedim, gedməyim. Ona elə sən baxıram, indi hər adı bir çağrı verəndə, baxıram, ətrafında kim olacaq. Məsələn, deyirəm ki, musikadan tutsə, buyurun, gəl. Yəni, keçmişdə, Bakının keçmişindəndir. Yəni, böyük adamları görmüşəm, eləmişəm, onlar haqqında danışa bilərəm, nədir? Yəni, gördüyüm şeylərdən danışım. Açıq edeyim, danışmağımın tərini də bilirəm. Özümü, yəni ki, evdə aldığım tərbiyədəndir o, atamla, anamla almışam. Öyrədiblər ki, heç vay, heç kimi xətrində toxunma yenə. Xoşun gəlmir, üzvü çöğür çıxır yenə, amma ki, təxiranı sözlə dişlədmə yenə. Gözüm necə, necə sənsiz, səni unuda bilmirəm. Gözüm necə, necə sənsiz, səni unuda bilmirəm. Sensiz illa yanım, alem dese onu unuyor, seni unuda bilmirem. Gelip bir gün yanaş bana, her derdini danış bana, yat gelip dost tanış bana, seni unuda bilmirem. Yat gelip dost tanış bana, seni unuda bilmirəm. Aylar illər ötüşsə də, gənclik məndən gen düşsə də, saçlarıma dən düşsə də, seni unuda bilmirəm. Gözüm necə, necə sənsiz, səni unuda bilmirəm. Gözüm necə, necə sənsiz, səni unuda bilmirəm. Səni unuda bilmirəm, səni unuda bilmirəm. Bəli, biz çox şadıq ki, bax, bugün gəldiniz, Eldar müəllim. Gec-gec olsa da, inanın ki, sizi hər zaman gözləyirik. Çox sağ olun. Hər zaman əminəm ki, bugün bu saat ərzində bir çox insanlarımız şad oldular ki, məhz məşhurluq zirvəsində Eldar Mansurov idi. Mən sizə təşəkkür edirəm ki, gəldiniz. Sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Son olaraq sizin məsləhətləriniz, sizin, belə deyəcəm, sizin sözünüzdə tanınmış bir insan olaraq, məşhurluğa bugün addımlayan insanlara nə arzu edərdiniz, nə məsləhət görərdiniz? Mən məşhurluğa yox, mən deyərdim ki, insaniyyətliyə. Çünki məşhurluq hamısı bunlar, mənim aləmdir, gəlib gedər şeylərdir bunlar. Amma ki, insan olmaq doğrudan böyük bir şərəfdir, yəni ki, insan olmaq. Düşünəsən ki, mən məsələn baxıram bugünkü gündə cavanlarımıza, elə var ki, doğrudan da çox bilikli, savadlı uşaqlar da, amma qalblı qapı dalında. Mən onlara bir dərə arzum odur ki, heç vaxt əlimizi aşağı salmayın. Yəni ki, heç vaxt düşünməyin ki, hə, çətindir,
mübarizə etmək lazımdır. Mən Eldar Mansurov bugünə qədər mübarizə edirəm. Nəyə görə mübarizə edirəm? Mən mübarizəm ondan ibarətdir ki, yəni ki, mən bir bəstəkar kimi, bir musiqiçi kimi, mən özüm-özümlə mübarizə edirəm ki, aha, bu cürə yazmışam qabaq, indi məsələn də biraz ayrı cürə düşünürəm mən məsələn. İnsan yaşat olduqca onun belə baxanda birbirine düşüncələr başqa, ayrı, yəni ki, samballı olur. Yəni mən bugünkü həyatdan geri qalmamaqdan ötürü mən özüm-özümlə mübarizə aparıb ki, aha, bugün müasir dövrdə mən hələ yaşayıram. Mən deməli gərək eri bir şeylər eləyəm ki, bugünkü gündən uyğunlaşsın. Bax, mübarizəm bundan ibarətdir və onu hələ belə bir şey, mübarizə də mənə heç vaxt qoymur qocalmağa. Mənə heç vaxt qoymur ki, mən məsələn ikinci plana məsələn gedim. Yəni mən özümü öz içimdən danışıram. Mən cavanlarıma da, hamısına da belə baxanda, hamısına arzu edirəm ki, bunlar da heç vaxt ərini aşağı salmasınlar ki, yəni ki, alınmır, mənə başa düşən yox diyor. Mübarizə aparmaq lazımdır. Özün, öz içərində, özündən mübarizə apar görün ki, sübut elə girən ki, bu, bax, belə olacaq, bax, belə eləyəcəm, belə eləyəcəm və axırda görsən ki, onun da ortaya çıxan nəsə məhsulu olur. Yəni, elə-belə heç nə olmur həyatda. Çox gözəl fikirlərdir. Bəzi bilədik məsləhətlər, hətta sirlər idi Eldar Mansurovdan. Çox sağ olun, təşəkkür edirəm və son olaraq bugün proqramımızda biz Eldar Mansurovun musiqisindən danışdıq. Əvvəldə biz sözsüz ki, bayatıları dinlədik, amma bugün gənclərlə işləyir Eldar Mansurov və çox sevdiyim mahnılardan biri var. İlhamə Qasımovanın repertuarında da Niyə sevdin məni? Həmin ifa ilə proqramımızı yekunlaşdırırıq. Sağ olun, salamat qalın. Sevdim seni.